Salam dostlar, hər birinizi xoş gördük. İhsan Zahidov'un son verdiği açıklamaya münasibət bildirəcəm. Daxili İşlər Nazirinin Mətbuat Xidmətinin rəisi İhsan Zahidov belə bir açıklama verib, çox uğursuz bir açıklama verib ki, polis qanunun verdiği səlahiyyətlər çərçivəsində hərəkət edib. Dünənki hadisələr barədə. Bilirsiniz ki, Azərbaycanda çox gözəl qanunlar var. Lakin bu qanunların icrası yoxdur. Bu qanunların işləmə mexanizmləri yoxdur. Azərbaycanın qanunlarında çox az qanunlarımız var ki, orada hansısa problemli maddələr və fəsillər tapa bilərik biz. Amma polis haqqında qanunda hər şey çox açıq görsədilib. Polisin səlahiyyətləri, polis nə edə bilər, nə edə bilməz. İhsan Zahidov da dünənki hadisələrlə bağlı deyir ki, polis qanunun verdiyi səlahiyyətlər çərçivəsində hərəkət edib. Polis haqqında qanunun 4-cü maddəsinin 1-ci bəndində deyilir. Mən olduğu kimi oxumaq istəyirəm bunu sizə. Demək, belə yazılıb. Polis insan və vətəndaşların hüquqlarını və azadlıqlarına hörmət, qanunçuluq, humanistlik və təkbaşınaçılıq prinsipləri əsasında fəaliyyət göstərir. Dünənki hadisələrdə biz hansı qanunlardan danışa bilərdik? Polisin heç bir belə deyək, özünü təqdim etmədən, insanların mənzilinə heç bir məhkəmə orderi olmadan soxulmasını, insanların lüt şəkildə baxmayaraq ki, bildirirlər ki, icazə verin, əyinlərini geyinsinlər, paltarlarını geyinsinlər, ondan sonra onsuz da sizə heç bir müqavimət göstərmir, sizlə gəlir. Burada biz hansı humanistlikdən danışa bilərik? Polis haqqında qanuna deyilir ki, polis humanist davranmalıdır. Hansı humanistlikdən biz danışa bilərik ki, insanın paltarının geyinməsinə belə icazə verilmədi. Eyni zamanda maddə 5 ikinci bəndində deyilir. Polis hər hansı şəxslə insanın layiqətini alçaldan şəkildə rəftar etməsi yol verilməzdir. Cinayət törədən və ya törətməkdə şübhələnilən şəxslər məlumat verməyə və ya cinayət əməlini törətməkdə təqsirini etiraf etməyə məcbur etmək, bu məqsədlə onları və digər şəxsləri hədələmək, işgəncəyə məruz qoymaq, onlara hər hansı fiziki və ya mənəvi təsir göstərmək qadağandır. Polis haqqında qanunun 5-ci maddəsinin 2-ci bəndində deyilir. Cümlə belə başlayır. Polisin hər hansı şəxslə insanın ləyaqətini alçaldan şəkildə rəftar etməsi yol verilməzdir. Dostlar, İhsan Zahidov hansı qanundan danışır ki, iki əli də tutulmuş, belə deyək, şəkildə tutulmuş, heç bir müqavimət göstərə bilməyən şəxsə dizlə ağzından vurmaq, başının arxasından qapaz vurmaq, onların ləyaqətini alçatmağa çalışmaq, bunu İhsan Zahidov müdafiə edir. Bunu deyir ki, polis qanunun verdiyi səlahiyyətlər çərçivəsində hərəkət edib. Qanunu sizə oxuyuram. Qanunda belə yazılıb ki, polis hər hansı şəxsə insanın ləyaqətini alçaldan şəkildə rəftar edə bilməz. İhsan Zahidov bəyəm polis haqqında qanun oxumuyor, bilmir. Çox yaxşı da bilirlər, hamısı da çox yaxşı bilir bu qanunları. Harada görsənib ki, Azərbaycan vətəndaşına maddə 5-in həmin maddənin 4-cü bəndində yazılıb. Hər hansı şəxsin hüquq və azadlıqları məhdudlaşdırıldıqda polis əməkdaşları məhdudlaşdırmanın əsaslarını və səbəblərini, ha belə bununla əlaqədar həmin şəxslərin hüquq və vəzifələrini ona izah etməlidir. Siz dünən saxlanılan şəxslərdən hansınasa onların hansı səbəbdən saxlanıldığının izahını gördünüz. Bunu da yaxşı bir şey kimi, qurur verici bir şey kimi polis əməkdaşları çəkib özlərinə yaxın saytlarda yayımlayırlar. Bilavasitə polis haqqında qanunun 5-ci maddəsinin 4-cü bəddinin pozulması idi. Polisdə evə daxil olurlar, yatmış şəkildə vətəndaşı götürürlər, paltarın geyinməsini icazə vermirlər, onu izah eləmirlər ki, səni hansı səbəbdən saxlamışıq. Bu da bilavasitə 5-ci maddənin 4-cü bəndinin pozulmasıdır.
Ehsan Zahidova bu maddə ilə də salam göndəririk. Onun dediyi qanunları mən görə bilmirəm polis haqqında qanunlarda. Deməli, həmin 5-ci maddənin 6-cı bəndində deyilir. Şəxsin hüquqları, azadlıqları və qanun mənafiələri polis əməkdaşları tərəfindən pozulduqla, polis orqanları həmin şəxslərin pozulmuş hüquqlarının, azadlıqlarının bərpa olunması üçün zəruri tədbirlər görməyə, vurulan ziyanı ödəməyə borçludur. Buradan hansı nəticəyə gəlir? Əgər polis hansısa bir qanun pozulubsa ki, vətəndaşa qarşı, polis bunu müdafiə eləməməlidir. Ehsan Zahidov. Bunu müdafiə eləməməlidir. Həmin polisləri tapmalıdır, cəzalandırılmalıdır. Məhz 5-ci maddənin 6-cı bəndi bunu deyir. Deməli, həmin polis haqqında qanunun 2-ci fəslində yazılıb. Polis əməkdaşlarının səlahiyyətləri barədə. 13-cü maddədə yazılıb. 13-cü maddənin 3-cü bəndi. Hər hansı şəxsə müraciət edərkən polis əməkdaşları adını, soyadını, rütbəsini bildirməli və xidməti vəsiqəsini göstərməklə özünü təqdim etməlidir. Siz dünənlərin xalqın, əhalinin, vətəndaşın mülkünə daxil olan polisin özünü təqdim etməyini gördünüz, məhkəmə ordenini gördünüz, insanların qapısını döyürlər, daxil olurlar və hansı səbəbdən daxil olduqlarını bildirmirlər və özlərini də təqdim etmirlər. Polis bu deyil. Polis bu olmamalıdır. Və qanunda da yazılıb çox açıq şəkildə polisin səlahiyyətlərinə nə daxildir, nə daxil deyil. Mən dünəndən sosial şəbəkələrdə polislər haqqında yazıların altında trolların şərhlərini görürəm. Ən çox şərhlərdən biri budur ki, onlar əmir quludurlar, bəs əmirləri icra edirlər. Eyni zamanda həmin 13-cü maddənin 7-ci bəndində də bunu çox aydın şəkildə göstəriblər. Polis əməkdaşı açıq-aşkar qanuna zidd əmir və göstəriş aldıqda qanunu rəhbər tutmalı, bu barədə polisin rəhbərliyinə məlumat verməlidir. Yəni, əgər polis əməkdaşı düşünürsə ki, ona verilən əmir və göstəriş qanuna ziddir və o qanunu pozur, onun bunu icra etməmək kimi bir səlahiyyəti var. Yəni, polis əməkdaşı, polis nəfəri bunu icra etməyə bilər. Qanunda da göstərilib ki, bu qanunda polis akademiyasında da kiçik və orta sıravi polis əməkdaşlarının yetişdirilməsi üçün məktəbdə də onları çox aydın şəkildə öyrədirlər, hətta bir çoxuna əzbərləməyə tələb edirlər. Belə bir sual yarana bilər ki, bəs bu polis əməkdaşı qanuna zidd, açıq aşkar qanuna zidd əmri gördü, bunu icra eləmədi, polis orqanının rəhbərlərinə müraciət elədi, buna hər hansı bir cəza verəcəklər. Xeyr, elə həmin maddənin, 13-cü maddənin 8-ci bəndində deyilir, açıq aşkar qanunsuz əmri və ya göstərişi icra etmək məsuliyyətə səbəb olur. Səbəb olmur. Yəni, bu insanla bu haqda məlumat verdikdə bunlar haqqında heç bir qanuna görə, yəni polis haqqında qanuna görə heç bir icra etməmək, heç bir məsuliyyətə səbəb olmur. Belə əmr və ya göstərişi icra edən polis əməkdaşı Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyənləşdirilmiş qaydadan məsuliyyət daşıyır. Yəni, bu adamların heç bir qorxusu yox idi. Siz əgər görürdünüzsə ki, polis əməkdaşı qanunu pozur, polis əməkdaşı sən görürsən ki, qanunlar pozulur, sənin bunu icra etməmək kimi bir səlahiyyətin var və bu qanunda göstərilib. Sən bunu icra etməyə bilərsən, yəni bu da fasdır. Bu trolların yazdığı da sadəcə polisə belə empati qurmaq üçündür. Ki, polisə biz empati quraq ki, bunlar da əmir quludur. Xeyr, polis haqqında qanunda yazıldığı kimi əmir əgər sən açıq aydın görürsən ki, bu əmir, bir daha oxuyuram həmin maddəni, polis əməkdaşı açıq aşkar qanuna zidd əmir və göstəriş aldıqda qanunu rəhbər tutmalı və bu barədə polisin rəhbərliyinə məlumat verməlidir. Məsələ bundadır. Eyni zamanda siz ən böyük qanun pozuntularından biri, dünən yaşayanan qanun pozuntularından biri, məhkəmə orderi olmadan insanların şəxsi mülkünə və mənzilinə daxil olunmalıdır. Bu da polis haqqında qanunda çox açıq şəkildə göstərilib. Heç bir məhkəmə orderi olmadan insanların evinə daxil olurdular və belə deyək, insanları həbs edirdilər.
çox üzr istəyirəm. Həbs edirdilər. Bu gün də Həbib Müntəzirin paylaşdığı məlumatlardan belə görürük ki, polisə qarşı polisin həmin mənzil məhkəmə orderi olmadan insanların mülkünü pozmuş və evlərinə daxil olmuş şəxslər hansısa polis zabitləridir və bu polis zabitləri hansısa məmurların oğlu və ya qohumudur. Siz Azərbaycanda bölmə və idarə rəislərinin əksəriyyətinin deputat yaxını olduğunu, deputat qardaşı olduğunu, deputat övladı olduğunu, eyni zamanda hansısa icra hakimiyyətinin hakimiyyətinin qohumları olduğunu eşidirsiniz. Yəni bu bizim üçün belə deyək, artıq yeni bir xəbərə çevrilməyib. Buradan da belə nəticəyə gəlinir ki, polis orqanlarında vəzifəli zabit heyətində xüsusən məmurların övladlarıdır və o məmurların övladlarıdır və o məmurların yaxınlarıdır ki, həmin məmurlar korrupsiya əməllərinə bulaşıblar, korrupsiya əməllərində adları hallanılır. Məsələn, 18-ci polis bölməsi 18-ci polis bölməsinin rəisi, hansı ki Rüstəmi saxlayan, ora gələn tələbələri saxlayan, eyni zamanda onun səhərsi bizi saxlayan Bayram Aliyev də, polkovnik leytenant Bayram Aliyev, hansı ki Təhsil Nazirliyinin içində Rüstəmi ona təhvil vermişdilər. Bayram Aliyev də, o Bayram Aliyev ki, Tərtərin təyin olunmuş deputatı Sahib Aliyevin doğmaca kiçik qardaşıdır. Yəni artıq mənim üçün yeni bir xəbərə çevrilmir ki, məhz bu xalqa qarşı amansızlıq eləyən polislərin əksəriyyəti hansısa məmurların qohumlarıdır və bilavasitə yaxınlarıdır. Mənim deyəcəyim bu qədər. Daxili İşlər Nazirinin Mətbuat Xidmətinin rəisi Eysan Zahidova bir daha qanunları xatırlatmağı özümə borc bildim. Hansı ki o deyir ki, polis qanunun verdiyi səlahiyyətlər çərçivəsində hərəkət edib. Xeyr, dünənki hərəkətlərin, dünənki vətəndaşlara qarşı olunan hərəkətlərin heç bir qanuni çərçivəsinə sığışdırmaq olmaz. Heç bir qanunda vətəndaşa qarşı elə bir münasibət yoxdur. Elə bir münasibət göstərilməsi qanunla sizə haqq vermir. O Eysan Zahidovdan çıxıb vətəndaşlardan üzr istəməsini gözləyirəm. Dayca öz qanunsuz əməllərinə don geyindirməyi gözləmirəm. Bununla da yekunlaşdırmaq istəyirəm. Ümid edirəm ki, Daxili İşlər Nazirliyi öz etdikləri əməllərin fərqinə vararlar və çıxıb Azərbaycan xalqından üzr istəyirlər. Bu qədər. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm, minnətdaram. Sağ olun.